Təhsil Nazirliyi yanında İctimai Şuranın və TİN Network təhsil işçilərinin təcrübə və kommunikasiya platformasının təşkilatçılığı ilə Təhsilə İctimai Baxış adlı silsilə müzakirələr çərçivəsində növbəti müzakirə təşkil olunub. Təhsil Nazirliyi yanında İctimai Şuranın sədri Günel Səfərova bildirib ki, müzakirənin əsas məqsədi məktəb-valideyn tərəfdaşlığı ilə bağlı mövcud vəziyyəti öyrənmək, bu tərəfdaşlığın səmərəli qurulması və inkişaf etdirilməsi istiqamətində maraqlı tərəflərin fikirləri ilə tanış olmaq, beləliklə məktəb-valideyn tərəfdaşlığını modelinin yeni formalarına hazırlamaqdır. Təhsil Naziri Emin Əmrullayev təhsildə ictimai məsuliyyətin bölüşdürülməsinin vacibliyini vurğulayıb. Təhsil Naziri bildirib ki, valideynlərin məktəbin idarə olunmasında iştirakçılığının təmin edilməsi xüsusi əhəmiyyət kəsb edir. Daha çox məktəb-valideyn tərəfdaşlığı prizmasında məktəbin daha səmərəli idarə olunması, təlim-tərbiyənin daha yaxşı təşkil edilməsi. Çünki bizim məktəbimizin heç vaxt indikatoru uşaqlar nə qədər bal toplayıb olmamalıdır. Bizim məktəbimizin əsas indikatoru biz nə qədər keyfiyyətli insan yetişdiririk, nə qədər ölkənin inkişafına töhfə verə biləcək insanlar yetişdiririk olmalıdır. Emin Əmrullayev sonda Təhsil Nazirliyinin hər zaman cəmiyyəti maraqlandıran mövzuları müzakirə etməyə hazır olduğunu vurğulayıb və əlavə edib ki, səmərəlilik üçün müzakirələrin çərçivəsi olmalı, cəmiyyəti narahat edən məqamlara diqqət edilməlidir. Müzakirələr zamanı Təhsil Nazirliyi yanında İctimai Şuranın sədr müavini Gülməmməd Məmmədov, Şura və TİN Network tərəfindən 13580 valideyn arasında aparılan sorğunun nəticələrini təqdim edib. Valideynlərdən soruşmuşuq ki, evladlarınız təhsil aldığı məktəbdə valideyn komitəsi var mı, yox mu? Və burada faizlərə baxıram, 85% belə bir komitənin olduğunu qeyd edib, ancaq 75%-i bu komitənin üzvü olmadığını qeyd edib. Yəni, hər 4 nəfərdən 3 nəfər bu komitənin üzvü deyil. Müzakirədə Türkiyənin TED Universitetinin təhsil fakültəsinin dekanı Yüksəl Kavak Türkiyə təcrübəsi barədə təqdimatla çıxış edib. Türkiyənin məktəb-valideyn tərəfdaşlığı modelini müzakirə iştirakçılarının diqqətinə çatdırıb. Çıxış edən digər qonaqlar mövzu ilə bağlı onların narahat edən məqamları və bu istiqamətdə təkliflərini çatdırıblar. Təkliflər səslənir ki, bəli, valideyn komitələri var, amma onların fəaliyyətinin şəffaflaşdırılması lazımdır. Valideyn komitələri, daha doğrusu valideyn, məktəbin inkişafı üçün hansı sahələrdə özünün dəstəyini, köməyini, töhfəsini verə bilər və biz görürük ki, yalnız bu maddi sahə deyil, onlarla başqa sahə var ki, valideyn bu təhsilin idarə edilməsində iştirakçıya çevrilə bilər. Yaxşı nəticələr oldu ki, sorğuda iştirak edən valideynlərin və onların övladları haqqında və onların inkişafına necə dəstək olmalarını biz müəyyənləşdirə bildik. Bu artıq növbəti addımda tədqiqatın geniş miqyasda aparılması və konkret istiqamət olaraq aparılmasına bir şərait yaradır. Burada müxtəlif qurumlardan nümayəndələr, vətəndaş cəmiyyətinin nümayəndələri, valideynlər, məktəb direktorları, təhsil idarəsi və s. bunlar iştirak etdilər və hər kəs özünün fikrini dedi. Qeyd edək ki, təhsilə ictimai baxış silsilə müzakirələrin məqsədi bütün maraqlı tərəflərlə səmərəli diyaloq qurmaq və mövcud vəziyyəti yaxşılaşdırmaq üçün reallıqlar müzakirə etmək, ictimai rəyi öyrənmək və təhsildə inkişafın mümkün istiqamətlərini nəzərdən keçirməkdir.